Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı və xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Qarabağdakı bir sıra məsələlərin həlli üçün işçi qrup yaradıldı. Son 3 gün ərzində görülən işlər açıqlandı. Albert Agarunovun vurduğu tank hərbi qənimətlər parkında ərazidən birbaşa bağlantımız var. Şəhidimizin son arzusu həyata keçirildi. Həm də kəndin yollarını asfalt edirsiniz. 2030-cu ilədək vərəm xəstəliyinə son qoyulacaq dünya liderləri öhdəlik götürdü. İndi isə daha ətraflı. Prezident İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərin həlli məqsədi ilə işçi qrup yaradılıb. Bununla əlaqədar Prezident Administrasiyası məlumatı yayıb. Başnazirin müavini Şahin Mustafayevin rəhbərliyi etdiyi işçi qrup Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahı çərçivəsində fəaliyyət göstərir. İşçi qrupun tərkibinə iqtisadiyyat, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, daxili işlər, səhiyyə, elm və təhsil nazirlikləri, Azər Enerji Açıq Səhmdar Cəmiyyəti, Azər İşıq Açıq Səhmdar Cəmiyyəti, Azəri Qaz İstehsalat Birliyi, Avtomobil Yolları Dövlət Agentliyi və digər aidiyyatı qurumlar daxildir. Bu il sentyabrın 20-sindən etibarən işçi qrup bir sıra tədbirlər həyata keçirib. Ötən gün Fövqəladə Hallar Nazirliyi tərəfindən erməni sakinləri üçün 40 tonluq ərzaq məhsulları və gigiyenik vasitələrdən ibarət 2 yük avtomobili və 2 çörək dolu avtomobil fəaliyyətdə olan Ağdam Əsgəran Xan kəndi yolu ilə yola salınıb. Erməni sakinlərinin ilkin tibbi yardım və qida ilə təmini məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən Ağdam, Füzuli və Kəlbəcərdə 1000 nəfərlik çadır düşərgələri qurulub. Ərazidəki polis qüvvələri, hərbi heyət və mülki işçilər erməni sakinlərə yerlərdə ilkin tibbi yardım və müvafiq dəstək göstərir. Sentyabrın 21-də Yevlax şəhərində keçirilmiş görüşdə erməni sakinlərin nümayəndələrinin xahişinə uyğun olaraq ilk növbədə bağçalar, təcili tibbi yardım və yanğın söndürmə xidmətləri olmaqla yanacaq sürtkü materiallarının göndərilməsi təmin ediləcək. Xəbər verdiyimiz kimi 1992-ci ildə işğaldan sonra ermənilər tərəfindən Şuşa şəhərinin girişində dırnaqarası qələbə simvolu kimi qoyulan tank abidəsi götürülərək Bakıya gətirilib və hərbi qənimətlər parkına yerləşdirilib. İndi biz əməkdaşımız Kamil Eldaroğlu ilə bağlantı yaradırıq. O hazırda hərbi qənimətlər parkından bizimlə birbaşa bağlantıdadır. Kamil, salam, buyur, söz sizdədir. Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda biz Qənimətlər Parkındayıq. Məndən arxada isə daha bir eksponatı görürsünüz. Üzərinə 442 yazılan erməni tankı. Bəli, bu tank o tankdır. Bu tank Azərbaycanın əfsanəvi milli qəhrəmanı Albert Agarunovun bir güllə ilə sıradan çıxardığı və ekipaj üzvlərini də məhv etdiyi həmin tankdır. O tankdır ki, bu tank 1-ci Qarabağ müharibəsində Şuşa şəhərinə ilk girməyə cəhd edən tank idi. Tankın ekipaj üzvləri erməni Qaqiq Afşaryan və onunla bərabər digər ekipaj üzvləri məhz elə bu tankın içərisində Albert Agarunovun dəqiq zərbəsi nəticəsində məhv edilib sıradan çıxarılmışdı. Lakin ermənilərin işğal dönəmindən sonra onlar bu tankı bərpa edirlər və bir təpənin üzərinə qoyaraq üzü Şuşa istiqamətinə tuşlayırlar və bu onların dırnaqarası qələbə rəmzinə çevrilir. 31 ildən sonra məhz bu tank Bakıdadır, Qənimətlər Parkındadır və paytaxt Bakıda Qənimətlər Parkına qoyulub və Qənimətlər Parkının elə məhz girişindədir. Mən indi operatorundan xahiş edəcəm, həm burada yerli media nümayəndələri göstərsin, eyni zamanda parka ziyarətə gələn insanları göstərsin ki, artıq tank belə indidən, yəni bu dəqiqələrdən etibarən bura gələn insanların marağına səbəb olur. Digər bir məqama da toxunmaq istərdim. Ümumilikdə Azərbaycanın həyata keçirdiyi lokal antiterror tədbirləri nəticəsində düşmən tərəfi öz ağ bayrağını qaldırdı və təslim olmağa başladılar. Ondan sonra isə düz 31 ildən sonra bu tank məhz
həmin təpədən götürülərək Qənimətlər Parkına gətirildi. Əslində Qənimətlər Parkında kifayət qədər tanklar var. Elçi zəhmət olmasa digər tankları da göstərək. Burada kifayət qədər tanklar var. Bunlar hansı ki 44 günlük vətən müharibəsində düşməndən ələ keçirilən hərbi qənimətlərdir və bu hərbi qənimətlər bugün Qənimətlər Parkında nümayiş olunur. Digər kadrları da göstərək. Burada düşmənə məxsus müxtəlif növ hərbi yük, nəqliyyat, ağır artilleriya və digər silah-sursatlar nümayiş olunur. Eyni zamanda və bu günləri hərbi Qənimətlər Parkında diqqət çəkən əsas məqamlardan biri də 442 nömrəli tankdır. Və o tank bugün burada artıq nümayiş olunur və hər kəsin də diqqətini öz üzərinə cəlb edib. Hələlik bundan sonra biz bu tankı belə Qənimətlər Parkında görəcəyik. Qeyd eləmək istəyirəm ki, bu tank Albert Agarunov bu tankı məhv etdikdən sonra ermənilər tərəfindən tank bərpa edilir və Şuşa şəhərinin girişinə gətirilərək elə üzü Şuşa şəhərinə tuşlanır və onlar bu tankı özlərinin qələbə simvolu olaraq qeyd edirdilər və hər ildə bu tankın ətrafına gələrək öz qələbə sevincilərini nümayiş etdirməyə çalışırlar. Təbii ki, arzuları gözlərində qaldı və qalib Azərbaycan ordusu bu tankın əsl yerini onlara göstərdi. Bu tank bugün Bakıdadır, Qənimətlər Parkındadır və həm yerli sakinlərin, eyni zamanda da elə bu parka ziyarətə gələn xarici turistlərin əsas diqqətin mərkəzində olacaq. Belə, mənim bu sahada təqdim edəcəyim xəbərlər bu qədər. Buyurun, söz sizdədir. Çox sağ olun, Kamil. Ətraflı məlumata görə təşəkkürlər. Sosial şəbəkələrdə şəhid Nəcməddin Quliyevin şəhadəti ucalmasından təxminən 3-4 saat əvvəl çəkilən videosu paylaşılıb. Həmin görüntülərdə o özü də bilmədən son arzusunu dilə gətirib. Onun istəyi artıq reallığa çevrilib. Bunda kəndin yollarını asfalt edirsiniz. Monfərgin qapısından məktəbə qədər, bir də ki, sizin qapıdan asfalta qədər. Sağ ol, heç kimi göstər belə mə, yəni evdə heç kimi bilmir. Bu, şəhid Nəcməddin Quliyevin son arzusu idi. Videonu onun dostu ölümündən sonra sosial şəbəkələrdə paylaşıb. Döyüşlərdən əvvəl də hər gün demək olar ki, hər gün də olmasa iki gündən bir əlaqə saxlayırdı. Gördüm ki, çox ciddi ürəyinlə danışır. Sadəcə heç ona bildirmədən ekran qaydediciyə qoşdum. Onun dediklərini yazdım. Mən belə fikirləşirdim ki, inşallah günkü də görüşəndə, hətta bir zarafat mənasında bunu ona göstərirəm ki, sən belə sözlər demişdin. WhatsApp-da paylaşdım. Yəni, gözləmirdim bu dərəcədə tez bir xəbər çıxar. Videodan sonra Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Cəlilabad rayonu Çünzəli kəndinin yoluna asfalt çəkilib. İşlər cəmi bir neçə saata yekunlaşıb. Şəhid Gizirimizin son arzusu da həmkəndlilərinin rahatlığı üçün olub. Allah rəhmət eləsin. Günay Sevinç, Fidan Şakirqızı, ASTV Xəbər. Allahdan şəhidimizə rəhmət diləyirik. Müdafiə Nazirliyi Xocavənd rayonunun Qarakənd yaşayış məntəqəsi yaxınlığında tərk edilmiş döyüş mövqeyinin görüntülərini yayıb indi həmin görüntüləri təqdim edirik.
Ağdərədən çıxan erməni separatçılar yolu minalayıblar. Bununla bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Yola xeyli sayda minanın bastırıldığı görünür. Azərbaycan Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirboyev BBC radiosuna müsahibəsində Qarabağda keçirilən lokal antiterror tədbirlərinin nəticələri və Qarabağın erməni sakinlərinin cəmiyyətimizə reinteqrasiyası prosesindən danışıb. Bildirib ki, həm Laçın yolu, həm də Ağdam yolu aktiv şəkildə fəaliyyət göstərir. Ölkənin mərkəzi hakimiyyət orqanları Xankəndinə qida və gigiyena məhsullarının olduğu humanitar yardım göndərib. Azərbaycan Qarabağın erməni sakinlərinin bütün zəruri ləvazimatlarla təminatını davam etdirəcək. Bütün digər ehtiyaclar qarşılanacaq, o cümlədən elektrik enerjisi və istiliyi ilə təmin ediləcəklər. O da bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk eləyir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. Paralel şəkildə bütün silah sursat və ağır texnika təhvil verilir deyə Elçin Əmirbəyov bildirib. Multikultural və tolerant dövlət olan Azərbaycan milliyyətindən, dinindən, dili və irqi və digər mənsubiyyətindən asılı olmayaraq hər bir vətəndaşın, o cümlədən Qarabağda yaşayan erməni əsilli vətəndaşlarının hüquq və azadlıqlarının müdafiəsinə təminat verir. Bu hüquq və azadlıqların inkişafına xüsusi diqqət yetirir. Yevlaqda keçirilən görüşlə bağlı Ombudsman Səbinə Əliyevanın açıqlamasında belə deyilir. Bildirilir ki, bu kimi təmaslar bölgədə sülhün təmin olunmasına mühüm töhfə verəcək. Elmi Tətqiqat Kardiologiya İnstitutunda şəhid və qazi ailələrinin üzvləri üçün tibbi aksiya keçirilib. Bakı, Abşeron, Sumqayıtda, digər ərazilərdə də yaşayan həssas kateqoriyadan olan 150-dən çox vətəndaş tibbi müayinədən keçir. Müvafiq müalicələr təyin edilib, patologiya aşkar olunan şəxslər isə ixtisaslaşmış tibb müəssislərinə yönləndiriliblər. Qarabağda yerləşən Azıq və Tağlar mağaraları Azərbaycanın tarixindən əvvəlki yerləri adlı nominasiya UNESCO-nun Ümumdünya İrs Komitəsinin ilkin siyahısına daxil edilib. Ər-Riyadda keçirilən 45-ci sessiyada bu barədə qərar qəbul olunub. Xatırladaq ki, Azərbaycanın Hirkan Milli Parkının daxilində transmilli Hirkan meşələri və Xınalıq və Köç yolu mədəni landşaflı adlı nominasiyalar artıq qurumun Ümumdünya İrs siyahısına daxil olunub. İrəvanda hökumət əleyhinə etirazlar səngimir. Aksiyalar gecə saatlarında da davam edib. Etirazlara tələbələr də qoşulublar. İrəvanda etiraz aksiyalarının miqyası genişlənir. Radikal qruplaşmalar şəhərin mərkəzi küçə və prospektlərində yolları bağlayaraq hərəkətə mani olub. Narazı kütlə Nikol Satqın şüarı səsləndirərək Paşinyanın istefasını tələb edib. Hökumət binası istiqamətinə yürüş zamanı radikal qruplaşmalar yolları bağlamağa cəhd göstərib. Erməni mətbuatının məlumatına görə bu dəfəki aksiya iştirakçıları arasında gənclər üstünlük təşkil edir. Aksiyalara Ermənistanın ən böyük ali təhsil ocağı olan İrəvan Dövlət Universitetinin tələbələri də qoşulublar. Hakim Mülkü Müqavilə Partiyasının sədri müavini, Ermənistan Parlamentinin Müdafiə və Təhlükəsizliyi Məsələləri üzrə Komitəsinin sədri Andranik Köçəryan media nümayəndələrinin açıqlamasında baş verənlərə münasibət bildirib. O, aksiyacıları dövlət çevrilişinə cəhddə ittiham edib. Köçəryan eyni zamanda ölkə əhalisini müxalifətin çağırışlarına əhəmiyyət verməməyə çağırıb. Etirazçıların fəal üzvü Ermənistan Parlament sədrinin müavini İşxan Sağatelyan isə ona cavabında bildirib ki, etirazçılar mövqelərini dəyişməyəcək. Sitat, Andranik Köçəryanın dedikləri bizi yolumuzdan döndərməyəcək və tələblərimiz yerinə yetirilənə qədər aksiyalara davam edəcək. Sitatın sonu. Bu arada etirazlar bölgələri də əhatə edir. Ölkənin ikinci böyük şəhəri olan Gümrüdə narazı kütlə küçələrə çıxıb. Şərq bölgəsi sayılan Göyçədə də aksiya təşkil edilib. Aydın Arazdəyənli, Günay Bünyazadə, Günel Habilqızı, ASTV Xəbər. Bəli, hörmətli tamaşaçılar, Ermənistanda etiraz aksiyaları bu dəqiqələrdə də davam edir. İndi biz İrəvanın mərkəzi meydanındakı aksiyadan birbaşa görüntüləri təqdim edirik. Այս ակցիան, այստեղ,
որոշ ժամանակով դադար է առնում։ Սակայն նաև մենք արձանագրեցինք, որ բացի այն, որ կառավարության շենքի գլխավոր մուտքերը ներսից ամբողջությամբ փակված են, այստեղ նաև ոստիկանական ուժերի ավելի մեծ կուտակումներ են իրականացվում ընթացս։ Davam edirik. Türkiye'nin Kahramanmaraş vilayetinde 4,6 magnitudalı zəlzələ baş verib. Bu barədə ölkənin Daxili İşlər Nazirliyinin Təbii Fəlakət və Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumatı yayıb. Zəlzələ Göksun bölgəsində yerin 8,48 kilometr dərinliyində qeyd alınıb. Dünya liderləri 2030-cu ilə qədər vərəm xəstəliyinə son qoyulması üzrə öhdəlik götürüblər. Bu istiqamətdə yeni hədəflərin əks olunduğu siyasi bəyannamə Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında vərəmlə mübarizəyə dair yüksək səviyyəli toplantıda qəbul edilib. Qarşıdakı 5 il üçün hədəflər insanların 90%-nin vərəm profilaktikası və müalicəsi üzrə xidmətlərlə təmin olunmasını, xəstələrə sosial imtiyaz paketlərinin təqdim olunmasını və minimum bir vaksin lisensiya verilməsini nəzərdə tutur. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun sözlərinə görə 2021-ci ildə vərəm 1 milyondan çox insanın ölümünə səbəb olub. Ölüm hallarının əksəriyyəti yoxsul ölkələrdə qeyd alınıb. Bugün Çinin Hangzhou şəhərində başlayacaq 19-cu Asiya oyunlarının açılış mərasimi karbon emissiyanın neytral səviyyəsi şəraitində keçəcək. Şüarı yaşıl, ağıllı, qənaətçi və etik olan oyunların açılış mərasimində yaşıl konsepsiyasını vurğulamaq üçün ənənəvi atəşfəşanlıq rəqəmsal işıq şousu ilə əvəz olunacaq. Rəqəmsal məşəl daşıma təşəbbüsünə isə onlayn rejimdə 100 milyondan çox insanın qoşulduğu bildirilir. Qeyd eləyək ki, oyunların açılış mərasimində Çin, Suriya, Nepal, Cənubi Koreya və Malaziyanın dövlət və hökumət başçıları iştirak edəcək. İdman tədbirinin keçiriləcəyi 5 şəhərdə ciddi təhlükəsizlik tədbirləri görülüb. İtaliyanın Sicilya adasında meşə yanğınları təlafata səbəb olub. Təbii fəlakət azı 2 nəfərin həyatına son qoyub. Adada qırmızı həyəcan səviyyəsi elan edilib. Bir neçə şəhərdən sakinlər təxliyə edilib. Yanğınlara səbəb kimi güclü külək və yüksək temperatur göstərilir. Havanın hərarəti 34 dərəcəyə qalxıb ki, bu da iqlim normasından xeyli yüksəkdir. Bir vaxtlar Afrika qidəsində geniş yayılmış, hazırda isə azalmaq üzrə olan zürafələrin qorunması üçün Kenyanın Masai Mara Milli Qoruğunda xüsusi tədbirlər görülür. Zürafələrin qorunması fondunun və Savannah Tracking şirkətinin birgə təşəbbüsü ilə 25 zürafə GPS cihazı ilə təhsil olub. Bu cihazlar vasitəsilə heyvanların Kenya ərazisində hərəkəti, məskunlaşması təqib olunacaq. Ekspertlər zürafələrin 1990-cı illərin ortalarından bəri 50-80% arasında azaldığını bildirir və bunun əsas səbəbi kimi iqlim dəyişikliklərini göstərirlər. Hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 14-də olan buraxılışını diqqətinizə çatdırdıq. ASTV Xəbərin saat 16-yə olan buraxılışında görüşənə dək salamat qalın.